İndi isə sizə musiqisi Tofiq Quliyevə, sözləri isə Zeynal Cabbarzadəyə aid olan bir şərqini təqdim edəcəyik. Bu mahnı bəzən qadanın mən alım və yaxud da ki Nargilə adı ilə məşhurdur. 1966-cı ildə rejissor Həsən Seyidbəyli macera janrında bir film çəkir. Filmin adı Sən Niyə Susursan adlanır və həmin filmdə bizim gözəl müğənnimiz Gülağa Məmmədovun ifasında Tofiq Quliyevin yazdığı bu mahnı səslənir. Tofiq Quliyevin ümumiyyətlə film yaradıcılığı bu bir ayrı mövzudur. Çünki o bizim bir neçə parlaq filmlərimizə elə gözəl, elə maraqlı melodiyalar, mahnılar yazıb ki, onlar günü bugün də aktualdır. Elə Nargilə mahnısı da aktualdır. Məclislərdə, tədbirlərdə tez-tez biz sözü gedən bu oynaq mahnını dinləyirik. Hətta maraqlı bir kadrlar da var. Biz bunu tez-tez efirlərimizdə təqdim edirik. Rejissor Həsən Seyidbəyli və Gülağa Məmmədov Rayal yanında və Rayal arxasında isə piyanoçu, bəstəkar Tofiq Quliyev özü əyləşir və bu mahnını müşahidə edir. Və hamı birlikdə bu mahnını oxuyurlar. İndi isə biz sözü gedən nəğməni Gülağa Məmmədovun ifasında deyil, daha bir görkəmli sənətkarımız, aktyor, müğənni, xalq artistimiz Mirzə Babayevin ifasında dinləyəcəyik. Kız sevdim nargile, tuttum şirin dile, dedim gel dileye, canım dedi bile, sevmiyorum, sevmiyorum, sevmiyorum. Başına dolanım, durum bulanım, ay güz ay güz. Kadını ben alım, başına pırlanım, durum bulanım, ay güz ay güz. Neçe gün birine yatabilirim. Vesline cana çatabilirim. Neyleyim, kime söyle? Oh.